Zeynəbin anası tapılacaq mı? Rəhilə xanım çox gözəl bilir ki, o qadın kimdir? 30 il əvvəl onu xəstəxanada tərk edən qadın kimdir? Həmən qadını tapdıq əziz tamaşaçılar. Öldü, özdə 2 dən oldu, sonra biri qaldı, sonra götürdü, çıxdı, getdi. Rəhilə hansı sirri gizlədir? Deniyə test istəyirəm sizlə? Mən də çox əzab çəkirəm. Zeynəbin atası niyə susur? Ata Sumqayıtda yaşayıb Zeynəb. Duygularım karışdı. Bacısının Türkiyədə əri tərəfindən işgəncə verildiyini öyrəndi. Dedi, sadəcə olaraq ölürəm, məni buradan çıxar. Bacısı olanları etiraf etdi və yoxa çıxdı. Hətta deyir, elə gün olur ki, üzümdə stəkan qırarlar. İlahənin başına nələr gəlib? Deyir, şuan da götürüb qaçıb. O cür vasitə kimi istifadə edibdilər. O, sağdırmı? Kəşk əlimdə bir imkanım olsaydı. Xoş qədəm Hidayət qızı Məhəmmədin yaşadığı evə getdi. Gəlin və oğul Məhəmmədin ikinci ailəsinə qarşı olubdular. 2015-ci ildə baş verən ölüm hadisəsi. Anar onda gördüm ki, bıçağı bir şey belə vurdu. Bax, meydi belə də tulladı. Məhəmmədin meydini ilk dəfə görən Anar nələri etiraf etdi? Yürüdüm, əyağından tutub qaldırdım. Nə qədər çalışdım, ihtiyacada kömək eləyə bilmədim. Çünki... Bacının qardaş fəryadı ürəkləri parçaladı. Bugün saat 16-da səni axtarıram da.